aksiyalar konstitusiya ilə vətəndaşa verilən hüquqlardır. Bakı şəhər hakimi, icra hakimiyyəti deyə bilməz ki, mən aksiya icazə vermirəm. Müxalifətə inamsızlıqla bağlıdırmı, yoxsa dəstəkləmirlərmi müxalifəti? Niyə insanlar etirazlara qoşulmurlar? Azərbaycanlıların anlamında, əgər Bakı şəhər icra hakimiyyəti yox deyibsə, bu icazəsiz mitingdir. Və icazəsiz mitingdə də həbs riski kifayət qədər böyükdür. Milli Şuranın sonuncu geniş mitingi 19-cu ilin 19 yanvarında oldu. 25-30 min əhalinin iştirak elədiyi bir aksiya oldu. O zamana qədər İlham Əliyev hətta beynəlxalq tribunalardan deyirdi ki, biz onlara şəhərin mərkəzində yer veririk, onların mitinglərinə gələn yoxdur. Amma 19 yanvar mitingindən sonra nə şəhərin mərkəzində, nə də kənarında artıq qadağan elədi aksiyaların keçirilməsi.